Ukrayna Baş Qərargahının məlumatına görə, Ukrayna Hərbi Hava Qüvvələri Rusiyanın Kursk vilayətinin Tetkino kəndi yaxınlığında Rusiyanın dron bölmələrinin idarə etmə mərkəzinə zərbə endirib. Bildirilir ki, pilotsuz kəşfiyyat və hücum dronlarının ekipajları bu məkanda yerləşib. Bəyanatda qeyd olunur ki, zərbə nəticəsində 20-yə qədər Rus əskəri həlak olub, onların texnikası məhv edilib. Kursk vilayətinin Tetkino kəndi Ukrayna sərhədindən 10 kilometrdən az məsafədə yerləşir. Rusiyanın tam miqyaslı işğalından əvvəl bu yaşayış məntəqəsində 4000-ə qədər insan yaşayırdı, Baş Qərargah vurğulayıb. Hərbi hava qüvvələrinin cəsur pilotları və bütün Ukrayna müdafiə qüvvələri təcavüzkar dövlətin işğalçı müharibəsini aparmaq qabiliyyətini sistematik olaraq azaltmağa davam edirlər. Aprel ayında Moskva, Ukrayna qüvvələrinin gözlənilməz hücumundan 9 ay sonra bütün region üzərində nəzarəti bərpa etdiyini bildirmişdi. Kiyev isə hələ də sərhəddən kənarda əskərlərinin fəaliyyət göstərdiyini iddia edir. Həmçinin Kurskda Rus rəsmiləri bildiriblər ki, bazar ertəsi Ukraynanın hücumu nəticəsində zədələnən Rılsk şəhərindəki elektrik yarımstansiyası enerjisiz qalıb. Kursk vilayətinin qubernator səlahiyyətlərini icra edən Aleksandr Xeşteyn Telegram messengerindəki paylaşımında bildirib ki, Rılskdakı yarımstansiyanın 2 transformatoru zədələnib. O əlavə edib ki, partlayışdan yaranan qəlpələrdən 2 yeniyetmə yaralanıb. Ukrayna ilkin olaraq 2024-cü ilin avqustunda bufer zonası yaratmaq, sumu və ətraf əraziləri qorumaq, həmçinin gələcəyi danışıqlarda bunu təzyiq vasitəsi kimi istifadə etmək ümidi ilə Kursk ərazisinə gözlənilməz hücum etmişdi. Regional rəsmilər bildiriblər ki, Cənub-Qərbi Kursk vilayətində Ukraynanın 2 ayrı hücumu nəticəsində ən azı 3 mülki şəxs həlak olub. Kursk vilayətinin qubernator səlahiyyətlərini icra edən Aleksandr Xeşteyn bildirib ki, Şeqole kəndi yaxınlığında 5 işçini daşıyan mikroavtobusa dron zərbəsi nəticəsində kənd təsərrüfatı firmasında çalışan 2 qadın həlak olub. O əlavə edib ki, daha 3 nəfər əzlərlə xəstəxanaya yerləşdirilib. Xeşteyn bildirib ki, ayrı bir hadisədə Ukraynanın Suma vilayəti ilə sərhədə yaxın Zvanoy kəndində dronla atılan partlayıcı maddə nəticəsində 53 yaşlı kişi həlak olub. Hər iki kənd Ukrayna və Rusiya qüvvələrinin son bir neçə ayda döyüşdüyü ərazilərə yaxın yerdə yerləşir. Ukraynada yerləşən Rusiya qoşunlarının əksəriyyəti artıq döyüşmək istəmir. Yeni bir sorğuya görə onların 72% indi döyüşlərin sona çatmasını istəyir. Kreml şübhəsiz ki, bu əhval-ruhiyyədən xəbərdardır. Lakin xəbərdarlıq siqnallarını görməzdən gəlməyə davam edir. Lakin müharibə nə qədər uzansa təkcə mənəviyyat deyil, ordunun faktiki döyüş qabiliyyəti də bir o qədər sürətlə məhv olur. Müstəqil sosioloqlar və Verska nəşri tərəfindən aparılan tədqiqat müxtəlif hərbi hissələrdən 100-dən çox Rus hərbi qulluqçusunu əhatə edib. Nəticələr birmənalıdır. Sorğuda iştirak edənlərin 72% müharibənin sona çatmasını istəyir. Yalnız 22% qələbə naminə, cəmi 2% isə həlak olan yoldaşlarının qisas naminə davam etməyə hazır olduğunu bildirib. Sülh olan arzu xüsusilə cəbhədə 2 ildən az olanlar arasında ifadə olunur ki, onlar da əksəriyyəti təşkil edir və onların 77% atəşkəs tərəfdarıdır. Hətta müharibədə 2 ildən çox vaxt keçirmiş veteranlar
Danışanlar arasında belə 57% sülh istədiyini bildirib. Əsas göstəricilərdən biri odur ki, hərbçilərin 51% Putinin min rəsmi məqsədlərinə nail olmadan qoşunları geri çəkmək qərarını dəstəkləməyə hazırdır. Bu o deməkdir ki, hər nə bahasına olursa olsun qələbə ideyası ordunun əhəmiyyətli bir hissəsi arasında dəstəyini itirib. Çağırışçı əskərlər arasında geri çəkilməni 67%, səfərbər olunanlar və könüllülər arasında isə təxminən 55% dəstəkləyir. Karyera zabitləri arasında geri çəkilməyə dəstək səviyyəsi minimaldır. Bu da rəhbərliklə şəxsi heyət arasında artan uçurumu göstərir. Hərbiçilərin müharibənin niyə başladığına dair də fərqli anlayışları var. Yalnız 21% rəsmi formulasiyaları demilitarizasiya və denasifikasiyanı adlandırır. Qalanları bunun geopolitika, NATO-ya qarşı mübarizə, Kiyevdə hökuməti dəyişdirmək cəhdi və ya sadəcə xəritədə göstərilə bilən bir parça ərazi ilə bağlı olduğuna inanırlar. Çoxları açıq şəkildə rəhbərliyi səhv etməkdə ittiham edir. Yarıdan çoxu müharibənin qarşısını almağın mümkün olduğuna inanır. Bəziləri isə işğal qərarını birbaşa Putinin şəxsi təşəbbüsü adlandırır. Hərbçilərdən birinin sitatı son dərəcə səmimi səslənir. Bu konkret olaraq Volodyadır. Başqa prezident olsaydı başlamayacağı fakt deyil. Demək olar ki, hamı bir şəkildə və ya digər şəkildə sülh danışıqlarını dəstəkləyir, yalnız 15% əleyhinədir. Lakin hərbçilərin yarıdan çoxu müharibənin ən azı daha bir il davam edəcəyinə əmindir. Sorğuda iştirak edənlərin yalnız 1/3 münaqişənin tezliklə sona çatacağına inanır. Motivasiyanın azalması, müharibənin məqsədlərinə inamsızlıq, cəbhədən yorğunluq və perspektivlərə inamsızlıq, bütün bunlar Rusiya ordusu daxilində təhlükəli bir tendensiya formalaşdırır. Bu fonda imtinaların, fərariliklərin və əməliyyat effektivliyinin azalması riski hər gün artır. Kreml çox güman ki, bu əhval-ruhiyyədən yaxşı xəbərdardır. Lakin müharibəni dürüst şəkildə bitirmək və ordunu döyüş meydanında zorla saxlamaq arasında seçim getdikcə daha azabsa və daha da kəskinləşir. Çünki hər keçən gün Rusiyanın müharibəsi ona inanmaq istəyən ordusu olmayan bir müharibəyə çevrilir.